12 yanvar 1-ci Qarabağ müharibəsinin şəhidi Məhəmməd Nəbiyevin anım günüdür. Məhəmməd Nəbiyev 14 dekabr 1960-cı ildə Orta Ləki kəndində anadan olub. İlk təhsilini doğulduğu kənddə alıb. 1-ci Qarabağ müharibəsi başlayanda müharibəyə yollanan Nəbiyev son damla qanına dək vətənin mühafizəsində iştirak etmişdir. 1994-cü il yanvarın 12-sində Füzuli uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. Füzulinin 7 kəndinin azad olunmasında iştirak etmiş, 8-ci kəndin azad etmə uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Bugün Nəbiyevin vəfatından 27 il ötür. Oxuduğu Orta Ləki kənd məktəbinə onun adı verilib. Məhəmməd Nəbiyevdən bizə iki qız övladı yadigar qalıb. Ancaq ikinci övladının üzünü görmək ona qismət olmadı. İkinci qızı onun vəfatından 2 ay sonra dünyaya gəlib. Allah rəhmət eləsin.